Yaz aylarında Rusiya-Ukrayna müharibəsi ilə bağlı ciddi nəticələrin olacağı gözlənilsə də proqnozlar özünü doğrultmadı. Ümumiyyətlə, bu müharibə o qədər adi hal alıb ki, savaşın getdiyi az qala unudulub da. Sadəcə bilirik ki, bizdən bir neçə yüz kilometr aralıda iki qardaş xalq bir-birinə silah tuşlayıb. Dəyişən başqa heç nə yoxdur. Yalnız bu həftə Moskvanın, daha doğrusu Kremlin silkələnməsini və Türkiyədə Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatının Parlament Assambleyası iclasındakı qalmaqalı çıxsaq. Putinin iqamətgahına dron zərbələrinin endirilməsi hələ ki müəmmalı olaraq qalır. Rusiya kimi dövlətin bu dronları necə qeydə ala bilmədiyi bir sıra suallar doğurur. Ankarada Rusiya ilə Ukrayna nümayəndə heyətlərinin elə türkiyəlilərin dili ilə desək bir-birinə girməsi isə iki dalaşqan uşağın dəcəlliyinə bənziyirdi. Bütün bunlar bir yana, indi hər kəsi düşündürən əsas sual budur ki, Kiyev niyə əks hücuma keçmir? Qərbin bir ucdan Ukraynanı silahlandırması, tanklar, uzaq mənzilli raketlər verəcəyini vəd etməsi əks hücum gözləntisi yaratmışdı. Rusiya-Ukrayna müharibəsi ilə bağlı son vəziyyət əməkdaşımız Bəxtiyar Hacıyevin süjetində. Moskvaya axırıncı dəfə hava hücumu 2-ci Dünya Müharibəsində 1941-42-ci illərdə, yəni 80 il əvvəl olmuşdu. O vaxt təhlükə düz qapıda idi. Alman qoşunları Moskvanın çəmbərini daraltmışdı. Amma indi, 80 il sonra, qəflətən Rusiya paytaxtına, özü də prezident iqamətgahına pilotsuz uçuş aparatının hücumu suallar yaratdı. Məgər dünyanın ən böyük ölkəsinin hava məkanı belə zəif qorunur? Moskva bu hücumda Kiyevi ittiham etsə də, qarşı tərəf təkzib etdi. Pilotsuz aparatın elə daxildən havalandırıldığını iddia edənlər də oldu. Məqsəd aydındır. Ukraynanın gözlənilən əks hücumunun qarşısını almaq və cəbhədə daha ağır silahların tətbiqinə əl atmağa əsas yaradır. Bəs proqnozlara görə artıq başlamalı olan əks hücum əməliyyatları niyə ləngiyir? Əks hücumun olması bu qaçılmazdır. Bunun əsas səbəbləri ondan ibarətdir ki, Qərb Ukraynaya kifayət qədər hərbi yardım eləyib, kifayət qədər Ukrayna hərbiçilərlə təlim keçib və deyilənə görə müxtəlif rəqəmlər var. 9 və 14 arası tam komplektləşmiş qərb texnikası ilə briqadalar hazırlanıb bu əməliyyatı həyata keçirmək üçün. Əks hücum əməliyyatlarının tarixinə gəlincə, yaz aylarında baş tutacağı deyilsə də, artıq yayın astanasındayıq. Torpaq quruyub, ağır texnikanın hərəkəti üçün heç bir problem yoxdur. Əks hücumun vaxtı və yeri bu hərbi sirdir və əməliyyatın uğurla nəticələnməsi üçün çox vacib amildir. Ona görə bu vaxta qədər verilən məlumatların çoxu da dezinformasiya ola bilər, əks tərəfi yayındırmaq ola bilər. Ukrayna rəhbərliyi isə nikbindir və böyük qarşı durmaya az qaldığını bəyan edir. Əziz döyüşçülər, tezliklə əsas döyüşlər başlayacaq. Biz torpağımızı, xalqımızı Rusiyanın əsarətindən azad etməliyik. Biz dövlət sərhədimizi tamamilə bərpa etməliyik, həm quruda, həm də dənizdə. Bəyanatlara rəğmən, Ukraynanın əks hücuma hələ hazır olmadığını düşünənlər də var. Ukrayna əks hücuma keçəcəksə, Rusiyanın hazırda 200 minlik ordusunun müdafiə elədiyi zolağa Ukrayna nəzəri baxımdan azı 600 min əskərlə hücum eləməlidir. Var mı Ukraynanın bu resursu? Yoxdur. Əgər silah sursarından Rusiyadan geridirsə, xaricdən asılıdırsa, əskər ehtiyatı çatmırsa, nəzərə alsaq ki, itkilər bu dəfə daha çox olacaqsa, demək Ukrayna əks hücumda heç bir uğur qazana bilməz. Və Ukrayna hakimiyyəti də bunu bilir. Amma Qərb, Ukrayna və Rusiya arasında həlledici döyüşün olmasında və bu savaşın nəticəsi olaraq tərəflərin masa arxasına əyləşməsində israrlıdır. Prezident Zelenski isə bu planın Ukraynanın xeyrinə olmadığını yaxşı bilir. Zelenskinin özü başa düşür ki, o nüfuzunun pik mərhələsindədir və yeni bir savaş onun məğlubiyyəti ilə nəticələnərsə, bu, onun nüfuzuna çox böyük zərbə vurar və onun hakimiyyətdən getməsi ilə də nəticələnə bilər. Bu baxımdan o, çox məharətlə artıq silah tələbini artırmaqla, əks hücumdan yayma
taktikası seçib. Onun için doğru olan da budur. Çünkü 2024-cü il aprelində Ukraynada prezident seçkiləri olacaq və Zelenski çalışır ki, qarşıdakı dönəmə uduzmuş şəkildə getməsin. Amerika Prezidenti Joe Biden'ın Ukrayna səfəri vaxtı, orada verdiği bəyanatlar artıq Ukrayna müharibəsinin nəticələri ilə Joe Biden'ın gələcək hakimiyyətdə qalması və yaxud yenidən prezident seçilməsi taleyi yan-bayan paralel gedir. Və aslıdır bundan. Bu baxımdan hesab edirəm ki, Amerikanın bugünkü rəhbərliyi açıq da elan etməsə, amma istənilən yardımı verəcək ki, Ukrayna istənilən məqsədlərinə çatsın. Yəni öz hərbi gücünü kifayət qədər tükənmiş kimi hiss olunur. Məsələn, Rusiya özünün hücumunu elan etmişdi və gözlənilirdi ki, fevralın 23-də Rusiya Silahlı Qüvvələri Bakhmut'u, Avdiyevkanı alacaqlar və bunu bir qələbə kimi elan edəcəklər. Amma bu hücumun heç bir nəticəsini biz görmədik. Ümumi məsələləri təhlil eləsək və son dövrdə Ukraynanın hərbi silah sursatla təchiz olunmasını nəzərə alsaq, biz görərik ki, mənim düşüncəmlə Ukraynanın əks hücumu çox uğurlu nəticələrlə sona bitəcək. Rusiya heç də geniş miqyaslı hücumda maraqlı deyil. Ona gərəkli olan əraziləri tutub və indi onu müdafiə etsə, bu elə gələcəkdə Ukraynanın daxili siyasətinə təsir etmək baxımından Rusiya üçün yetərlidir. İkinci Dünya Müharibəsindən sonra bir çox böyük dövlətlər nüvə silahı əldə etdi. Bundan sonra həmin güclər birbaşa açıq döyüşdən yayındılar. Elə indi də ortada qalan, yanan, baryer kimi istifadə olunan isə zəif dövlətlər olur. Yəni görünən budur ki, irimiqyası hərbi əməliyyatlar gələn il Rusiya, Ukrayna və Birləşmiş Ştatlardakı prezident seçkilərindən əvvəl baş tutmayacaq.